Kanalımıza müraciət edən Kəmalə Baxışova bildirir ki, onun 15 yaşlı övladı Ceyran Baxışova talasemiya xəstəsidir. Ceyran Baxışovaya Türkiye'de ilk köçürmə əməliyyatı edilə bilər, lakin ailənin buna maddi imkanı çatmır. Vətəndaş kızının xəstəliyinin müalicəsi ilə bağlı Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Baxışova Ceyran, kızım, büyük beta talasemiyadır. 3 aylığından talasemiya mərkəzində müalicə alır. Hər 2 həftədən bir, 21 gündən bir 2 qan alır, qan vurulur. Və indi orqanlarında böyük problemlər çıxıb, qaraciyərində, dalağında problemləri var. Və biz ilik köçürülməsi üçün Türkiyəyə müraciət eləmişik. Donor var, ilik köçürülməlidir uşağa. Bunun üçün də bizə 83 min dollar məbləğində pul lazımdır. Bizim də buna gücümüz çatmır. Xahiş edirəm Mehriban xanım Əliyevadan və böyük tanınmış insanlardan Azərbaycan xalqıma üst tutub deyirəm, mənim balama köməkli eləsinlər. Bu məbləği yəni yığmaq üçün bizə dəstək olsunlar. Ana olaraq Baxışova Kəmalə talasemiya mərkəzinə gedib gəlirik. Avrasiya klinikasında bioksi olunub uşaq. Qaraciyərində problem var. Qaraciyərində deyir, yəni çox böyük problem var idi. Keçən il mart ayından müalicə alır. İndi şükür biraz elə bir müalicələrdən bağlı biraz düzəlib. İndi lazımdır bizə ilik köçürülmə. İlik köçürülmə üçün dəstək istəyirəm yana. Ona bizim gücümüz çatmır. Xahiş edirəm xalqımdan, Azərbaycan xalqından bizə dəstək olsunlar. Bu məbləği yığmaq üçün bizə dəstək olsunlar. Çox xahiş edirəm. Bir ana kimi xahiş edirəm dövlətimdən, xalqımdan. Mən də balam 16 yaşın içindədir. İndiyə qədər bu yerə gətirib çıxartmışam. Yəni 3 ayından müalicə alır. İndi də istəyirəm, böyütmüşəm də, yəni 16 yaşın içindədir. İstəyirəm ki, balama heç nə olmasın. Mənim balam da sağalsın, sağlamlığına qovuşsun. Biz Türkiyəyə getməliyik. Türkiyədə əməliyyat olunmalıdır uşaq. Avrasiyaya gedirik, Avrasiyada müalicə almışıq, mərkəzi xəstəxanada, Bakıda müalicə almışıq. Yəni müəyyən yerlərdə özümüz müalicə götürmüşəm. İndiyə qədər yəni özüm heç bir yəni çətinliyim də olsa özüm eləmişəm bütün bu müalicələrin hamısını öhdəsindən gəlmişəm. İndən sonra elə bil ki bu məbləğə böyük məbləğ olduğuna görə gücüm çatmır. Ona görə yana dəstək istəyirəm buna görə.